Zaqatalada su arılmanın intensiv aparılması üçün yeni beton üzlüklü kanallar çəkilir. Torpaq məcralı kanallar isə lildən təmizlənir. Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyində olan Zaqatala Su Melerasiya Sistemləri İstismar İdarəsi 2024-cü il ərzində əkilən kənd təsərrüfatı bitkilərinin su arılmasını artıq yekunlaşdırıb. İlin 10 ayı ərzində istismar tədbirlərinə uyğun olaraq 126 ədəd subartezyan, 109 ədəd artezyan quyusundan 32 ədədi cari təmir edilib. Ümumilikdə subartezyan quyuları vasitəsilə 1600 hektar əkin və bağ sahələri suvarılır. Əkin sahələrinin itkisiz, səmərəli suvarılması məqsədi ilə kanallarda 187 min kubmetr həcmində lildən və kölköstan təmizlənmə işləri görülüb. 2024-cü ilin yaz suvarması artıq yekunlaşıb. Tərəfimizdən payızlıq suvarma başlanılıbdır. Üzərində dayandığımız Qaraçay suvarma kanalı 700 hektar əkin sahəsinin suvarılmasına xidmət edir. Artıq təkrar-təkrar 4-cü dəfədir ki, bu kanal dolub, ilindən təmizlənir. Qidasını buxaqçay sistemindən götürdüyü üçün çoxlu gətirmələr gətirir. Onunla əlaqədar ayrı-ayrı paralel kanallarda da ilindən təmizlənmə işləri davam edir tərəfimizdən. Zaqatala Su Melerasiya Sistemlərinin İstismar İdarəsi suvarma ilə yanaşı rayon ərazisindən axan çaylarda selə qarşı mübarizə tədbirlərini də davam etdirir. Çaylarda buldozerlər və ekskavatorlar vasitəsilə torpaq valların və çay yatağının təmizlənməsi sahəsində müvafiq işlər görülüb. Ümumilikdə rayon ərazisindən axan ayrı-ayrı çaylarda 45 kilometr uzunluğunda sahil qoruyucu bəndlər mövcuddur. Həmin bəndlərdən əkin sahələrinin yaşayış məntəqələrinin mühafizə olunması məqsədi ilə 140 paqometr uzunluğunda daş beton bəndlər təmir edilib. Zaqatala rayon ərazisində irili xırdalı 7 çay axır. Hal-hazırda dayandığımız çay Muxar çay sisteminin Qımır, Əliyabad, Çomankot kəndi ərazisində keçən hissəsidir. Bu çay gür sulu çay olduğundan yaz payız aylarında yağışların yağması zamanı burada çox fəsadlar törədir. Yol infrastrukturuna çox ziyan vurur, əkin sahələrinə çox ziyan dəyir. Burada tərəfimizdən sahil bərkitmə işləri, torpaq bəndlərinin qurulması işləri davam edir. Əlavə olaraq ayrı-ayrı çaylarda da, Tala çay sistemində də, 3-cü Tala yolarış kəndlərinin əkin sahələrinin yaşayış məntəqələrinin qurulması məqsədi ilə tərəfimizdən sahil bərkitmə, məcra nizamlama işləri davam edir. Qeyd edək ki, idarə tərəfindən növbəti aylarda Qandaq suvarma kanalının 1,3 km uzunluğundakı hissəsinin beton üzlüyə alınması və Muxaqçayda 80 paqometr uzunluğunda daş beton bəndinin əsaslı təmiri nəzərdə tutulub.